İyun ayında iki bayramın olması istirahət günlərinin sayını artırıb bir qaz xəbər verir ki, bu ay ilk olaraq 15 iyun Milli Qurtuluş günü qeyd ediləcək. Daha sonra isə 26 iyun Silahlı Qüvvələr günüdür. Beləliklə, bu ay şənbə və bazar günləri də daxil olmaqla 5 günlük iş həftəsində çalışanlar üçün 10 6 günlük iş həftəsində çalışanlar üçün isə 6 gün qeyri iş günü olacaq.